Amerika Birleşmiş Ştatlarının bir qrup nümayəndəsi Türkiyəyə səfər edəcək. Türkiyə kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, gələn qonaqlar içərisində Federal Təhlükəsizlik Bürosunun əməkdaşları da var. Heyətlə görüşlərin ana müzakirəsi FETÖ olacaq. Nümayəndə heyətinin bugün axşam Türkiyədə olacağı bildirilir. Qeyd edək ki, Prezident Rəcəb Tayyip Erdoğanla Donald Trump Argentinada keçirdiyi görüş zamanı Fətullah Gülənin Türkiyəyə verilməsi ilə bağlı məsələ üzərində çalışdıqlarını vurğulamışdı. 2018-ci ilin yanvar-noyabr aylarında Bakıda ticarət dövriyyəsinin həcmi 2017-ci ilin yanvar-noyabr ayları ilə müqayisədə 3,4% artaraq 17 milyard 568,6 milyon manat olub. Ticarət şəbəkəsində satılmış ərzaq məhsulları, içkilər və tütün məmulatlarının dəyəri əvvəlki ilin müvafiq dövrü ilə müqayisədə 3,5% artaraq 7 milyard 949,1 milyon manata, qeyri-ərzaq məhsullarının həcmi isə 3,4% artaraq 9 milyard 619,5 milyon manata bərabər olub. İstehlak məhsullarının 24,7%-i hüquqi şəxs statuslu müəssisələrdə, 61,9%-i fərdi sahibkarlara məxsus ticarət obyektlərində, 13,4% isə paytaxtın məhsul bazarlarında satılıb. Bir neçə gün əvvəl başçısı olduğu rayonda ağac əkərkən fotolar çəkdirən başçı nədənsə məhv edilən yaşıllıqlardan xəbərsizdir. Dəfələrlə Nəsimi rayonu ərazisində yaşıllıqların məhv edilməsi, yerində iaşa obyektləri və hündür mərtəbəli binaların tikilməsi haqqında məlumat vermişik. Prezident administrasiyasına vətəndaşlar tərəfindən yaşıllıqların məhv edilməsi ilə bağlı edilən şikayətlərin sayının çox olmasına görə ilk sırada Nəsimi rayonunun adı keçir. Nəsimi rayonunda ağacların məhv edilməsi səngimir və bu hadisələrin sırasına daha biri də əlavə olunub. Rayonun mərkəzi hissəsində Memar Əcəmi metro stansiyasının yaxınlığında tikinti şirkəti hasara aldığı ərazidəki ağacları kəsib. Yaşam Residence şirkəti bir neçə şam ağacını məhv edib. Bir neçə gün əvvəl sosial şəbəkə istifadəçiləri hasara alınan ərazinin fotolarını paylaşaraq ağacların kəsiləcəyi ilə bağlı xəbərdarlıq etmişdilər. Bugün isə məlum olub ki, artıq həmin ağaclar məhv edilib.